Salam əziz tələbələr. Yenə dövlət qulluğu sınaqlarımızdan biri ilə qarşınızdayıq. Bu sınaqda da daha öncə dövlət qulluğu imtahanında istifadə olunmuş bir neçə sual izahını görmüş olacaqsınız. İlk sualımız üçbucaqların sayılması ilə bağlıdır. Yazıb ki, şəkildə neçə üçbucaq var? Bu sualı həll etmək üçün ilk növbədə verilmiş fiquru müəyyən hissələrə parçalamaq lazımdır. Baxın, ilk növbədə baxın, belə bir hissə ayırmış olsaq. Bu üçbucağın içərisində neçə üçbucağımız var? Bir-bir saysaq, baxın, bir üçbucaq burada, biri burada. Biri burada 3, bir dənə burada 4. Bir də bütöv üçbucağın özü, qırmızı ilə rəngləndiyim üçbucağın özü. Ümumi neçə üçbucaq oldu? 5 dənə üçbucaq olmuş oldu. Deməli təkcə baxın, bir dənə bu hissədə 5 dənə üçbucağımız var. 5-i burada. Eyni üçbucaqdan biri buradadır, 5-i burada. Eyni üçbucaqdan biri də buradadır, 5 dənəsi də burada. Hələ ki neçədən olub? 3 + 5 = 15. 15 dənə üçbucağımızı saydıq. Daha sonra diqqətli baxmış olsaydıq, baxın burada qalan hissələrimiz bunları ayrı-ayrı kiçik-kiçik göstərəcəm. Biri burada qalıb ayrıca. Biri burada qalıb. Baxın, bir dənəsi də burada qalıb. 3 dənəsi də oldu burada. Diqqətli baxmış olsaq, burada yenə başqa üçbucaqlarımız da var. Onlar da hansılar olmuş olacaq? Baxın, bir dənə üçbucağımız burada qalıb. İçərdəki kiçik üçbucaqları onsuz da ayrı-ayrıqda saymışdıq biz. Sadəcə bütün üçbucağın özünü saymamışdıq. Biri buradadır. Daha sonra fərqli rənglərini göstərəcəm. Baxın, bir dənəsi buradadır. Növbəti baxın, bir dənə üçbucağımız da bu hissədədir. 3 dənə üçbucağımız oldu harda? Baxın, bu hissədə. Əlavə olaraq, bir də baxın, bu 3 dənə üçbucağın, mərkəzdə rəngləndiyim 3 dənə üçbucağı bütöv şəkildə götürmüş olsaq, baxın, bir dənəsi olacaq, bütöv üçbucaq burada. Üzərinə də biri gəlmiş olsaq, bu bizə nəsəni verəcək? 18, 4-dür, burada 22. Deməli, şəkildə ümumilikdə 22 dənə üçbucaq var. Bu tip testlərdə maksimum şəkildə diqqətli olmaq lazımdır. Bəzilərində məcburən saymaq məcburiyyətində qalırıq ki, sayarkən diqqətli olsaq, razı şəkildə yaza biləcəyimiz suallardır. 12-ci sual yenə daha öncə dövlət qulluğuna düşmüş bir sual tipidir. Sual işarəsinin yerinə yazılan ədədi tapmağa çalışmalıyıq. Deməli, qayda qanunluq necə olacaq? Diqqət yetirmiş olsaq, ağ rəngli üçbucaqlarımız var 4 ədəd, hətta 5 ədəd. Daha sonra baxın, belə ştrixli fiqurlarımız var. Neçə ədəd? 6 ədəddir. Bununla yanaşı qara üçbucaqlarımız var. Baxın, məsələn, bu içərisində 10 yazılan üçbucaqlar. Bununla yanaşı nöqtəli üçbucaqlarımız var. Baxın, biri burada, biri burada. Bu üçbucaqlar biz əslində nəsə deyir. Diqqətli olmuş olsaq. Baxın, bu nöqtəli üçbucağın birinin içərisində 15 yazılıb. Bu 15-dirsə bunun qiyməti. Bunun da qiyməti 15 olacaq. 2 dənə belə üçbucaq var. Cəmi bizə neçəni verir? 30-u. Daha sonra. Baxın, bu şəkildə ştrixli fiqur, sertikalı fiqur verilib sanki bizə. Bunun birinin içərisində 5 yazılıb. Bəs neçədə nə bir üçbucağım var? 1, 2, 3, 4, 5, 6 dənə də setkalı üçbucağım var. 6 və 5 bizə neçəni verir? 30-u verir. Deməli, bunun da qiyməti 30-dur. Baxın, hətta qara üçbucaqlar. Biri burada, biri burada, biri də burada. 3 dənədir. Birinin qiyməti 10-dursa, hamısı qiymət neçə olacaq? 30 olacaq. Deməli, eyni fiqurların qiymətləri cəmi hamısı bir-birinə bərabərdir. Bu halda biz tapmalıyıq ağ üçbucaqların hər hansı birinin qiymətini. Baxın, 1, 2, 3, 4, 5. 5 dənə ağ üçbucağım var. Onsuz da bilirəm ki, hamısı qiymətləri cəmi 30-dur. Deməli, 5 vurulsun x bərabər olacaq neçəyə? 30-a. X də burada bərabər olacaq 6-ya. Deməli, hər hansı bir dənə ağ üçbucağın içərisində yazılan ədəd neçədir? Məhz 6-dır. Cavabımız da olacaq A variantı. Yenə dövlət qulluğunun məşhur suallarından biri idi. Mütləq diqqətli olsanız, rahatlıqla yaza biləcəyiniz bir sual tipidir. İndi keçirik 13-cü suala. Yenə bir üçbucaq sayılması ilə bağlı bir sual tipidir. Bu sınavımızda bir sayı çox oldu ki, fərqli tiplərini rahat şəkildə görə bilərsiniz. Yazıb ki, verilən fiqurda üçbucaqların sayını müəyyən edin. Yenə diqqətli olmalıyıq. Çalışın, bütün fiqurları parçalayıb müəyyən hissələrə ayırın, daha sonra saymağa başlayın. Baxın, birinci məsələn tutaq ki, bu hissəni sayıram. 1, 2, 3, bir də bütün üçbucağın özü. 4 dənə oldu. Baxın, bir dənə bu hissədə 4 dənə üçbucaq var. Hansılardır o 4 dənə? Baxın, bir dənə bu üçbucaqdır. Qara ilə indi çəkirəm. Daha sonra, baxın, bir dənə budur. Daha sonra, baxın, bir dənə budur. Bir də bütöv üçbucağın özüdür. Hansı ki, baxın, bu üçbucaqdan söhbət gedir. Üçünün cəmi. Deməli, bir dənə hissədə 4 dənə üçbucaq var. Biri burada. 4 dənə burada. Baxın, 4 dənəsi də burada. Eyni zamanda burada mərkəzdə də, baxın, bir dənəsi var. 4 dənə də burada. 1, 2, 3, 4. 4 dəfə 4 bizə verdi 16-nı. 16 dənə üçbucaq oldu bu hissədə. Amma baxırıq ki, 16 cavabı yoxdur. Olsa da yazmalı deyildik, biraz daha diqqətli olmalıyıq. Axı, bütöv üçbucağın özü də var.
Hamısının birləşməsi nəticəsində bütöv bir üsb çıxdı yaranır. 16 pi üsb 1 də bizə neçəni verəcək? Məhz 17-ni vermiş olacaq. Xüsusən diqqətli olmalı olduğunuz sual tiplərindəndir bu tip fiqurların, bu tip üsb çıxların sayılması. Çünki gözdən hər zaman yayına bilir. Bir dənə az yazmaq birbaşa sualı yanlış yazmağa bərabər olduğu üçün çox diqqətli olmalı olacaq. İndi baxırıq 14-cü sualımıza. 14-cü sualımız şəkil ədəd ilə qədərli, yəni rebus sualları ilə bağlı bir sual tipidir. Diqqətli olsaq çox da mürəkkəb deyil. Daha mürəkkəb görünür, amma yadda saxlayın ki, nə qədər mürəkkəb görünürsə, həlli bir o qədər asandır. Əsas qorxmalı olduğunuz şəkil ədəd ilə qədərli ədəd tipli suallar hansılardır? Daha kiçik olanlar. Yəni çox da qeyri-adi nələr yoxlaya bilməyəcəyiniz suallardır ki, onları tapmaq bəzən daha çətin olur. Nəinki bu şəkildə mürəkkəb görünən sualları tapmaq. Baxın, diqqətli olmalıyıq sadəcə. Nəticə hissəsini fərqləndirək. 42 burada nəticədir. Bəs nələrdən əmələ gəlib? Rəngimizi dəyişim, daha aydın seçə biləsiniz. Baxın, bu 42, bir bitişikdir bu 5-dən 6-ya, bir də bitişikdir burada 3-dən 4-ə. Siz çalışmalısınız ki, nə edəsiniz? Kiçik ədədlər görəndə daha çox onları bir-birinə vurmağa çalışın. Böyük ədədlər gördükdə isə toplayıb çıxmağa çalışın. 5-dən 6, elə də böyük ədədlər deyil, bir-birinə vurmaq daha rahatdır. 5-i vursam 6-ya 30, 3-ü vursam 4-ə 12. Baxın, 12 ilə bu 30-un cəmi birləşib bəndə nəyə verir? 42-ni verir. Eyni qaydada baxın, bu hissədə 46 nədən əmələ gəlib? 46 bir 5-dən 6-dan əmələ gəlib, bir də 8-dən 2-dən. 5-i vurur 6-ya 30, 8-i vurur 2-ya 16. 16 ilə də 30-un cəmi bizə neçəni verdi? 46-ını verdi. Deməli, kvadratın içərisindəki ədədin necə tapılacağını öyrənə bildik. Baxın, burada n-i tapa bilərik indi. N bağlıdır nəyə? 13-dən 1-ə, bir də 8-dən 5-ə. 8-i vursam 5-ə 40. 13-ü 1-ə vursam 13. 13-dən 40-ın cəmi bizə neçəni verdi? 53-ü verdi. Deməli, n-in qiyməti oldu 53, gətirib yazırıq yerinə. Daha sonra, məsələn, baxaq K-nın qiymətinə. Baxın, bu hissəni götürək məsələn, baxın, 5-dən K birləşdi 39-u, bir də 2-dən 12 birləşdi 39-u əmələ gətirdi. Qayda-qanunluq necə idi? Bu ikisinin hasilləri cəmi verirdi 39-u. 2-ni vurduq 12-yə, 24, plus 5-i vurduq K-ya, 5K. Bizə verməlidir 39-u. Buradan 5K bərabər olacaq neçəyə? 15-ə. K da bərabər olacaq burada neçəyə? 3-ə. Deməli, K-nın qiyməti oldu neçə? 23. Daha doğrusu 3, 23 deyirəm. 3-də 5, 15, 2 dəfə, 12, 24. 15, 24 cəmdə biz 39-u vermiş olur. K-nın qiyməti oldu 3. Qaldı L nənim. L nənimi axtarırıq. M buradadır. L isə baxın, yuxarıda bu hissədədir. Hələ ki, bu hissədəki fiqurları tamamlayaq. M-in qayda-qanunluğu çünki fərqlidir, onu daha sonra düşünərik. İndi, diqqətli olmuş olsaq, 6 ilə 2 birləşdi, bir də 7 ilə L birləşdi, 47-i əmələ gətirdi. 6-nı vurduq 2-yə, 12, 7-ni vurduq elə, 7 L. 12 plus 7 L bizə verdi 47-ni. Buradan 7 L bərabər olacaq neçəyə? 47 çıxsın 12-yə. Bu da bizə verəcək 35-i. L də buradan bərabərdir 5-ə. L-in qiymətini də 5 olaraq tapdıqsa yetirib yerinə yazırıq. Bir dənə qaldı M. M isə qayda-qanunluq artıq fərqli olacaq. Nəyə görə fərqli olacaq? Baxın, M nədən əmələ gəlir? 42 ilə bu 42 əmələ gəlib sanki. İkisinin birləşməsindən. Eyni qayda buradakı 40. 46 ilə 39-un birləşməsindən əmələ gəlib. Bayaq nə demişdik? Kiçik ədədlər görəndə vurmağa, böyük ədədlər görəndə toplayıb çıxmağa çalışmalıyıq. Burada məsələn 46 ilə 39-u toplamış olsaq bizə neçəni verəcək? Baxın, 46 plus 39 bizə verəcək 85-i. Daha sonra alınan ədədin rəqəmlərini bir-birinə vursaq, 8-i vursaq 5-ə, bizə neçəni verir? 40-ı verir. Baxın, buraya da 40 yazılıb. Bunu sübut etmək üçün digər bir hissəyə baxaq. Məsələn, baxın, 47 ilə 53 alınıb burada. Deməli, biz nə edirdik? Bunları toplayırdıq. 47 plus 53-ü toplamış olsaq bizə neçəni verəcək? 19, 100-ü verəcək. 100-ün rəqəmlərini bir-birinə vuranda neçə alınır? 0 alınır. Həqiqətən burada 0 yazılıb. Eyni qaydanı tətbiq edəcəyik bura. 42 plus 42 bizə verdi 84-ü. 8 dəfə 4-də bizə neçəni verəcək? 32-ni vermiş olacaq. Deməli, M-in qiymətli oldu neçə? 32. İndi bunları toplamış olsaq, 3 üstə 5 yəndə 8, 32, 8, 40, 53 də burada 40, 53, 93-ü vermiş olur. Cavabımız da olur D variantı. Əslində, mürəkkəb görülən bir sualdır, amma dediyim kimi, biraz diqqətli olmuş olsaq, rahat şəkildə yaza bilərik. İndi 15-ci sualımızda yenə şəkil ədədlərə qədərinə bağlı bir sual tipidir. Bu sualda isə adətən necə baxmalı olacaq? Baxın, piramidə formasında verilən testlərdə adətən aşağıda olan 2 dənədən yuxarıda alınır. 6 və 7-dən 8, tutaq ki, 7 və 6-dan 8, sonra 8 və 8-dən 5 bu qaydada. Amma bəzi testlərdə fərqlənir. Burada da hərçənd yenə
Nisbətən fərqli formada baxıb, yəni 6 ilə 7-dən 8-i almayıb, burada biraz fərqli formada baxıb. Diqqətli şəkildə əslində ədədlərə baxsaq tutmaq olardı, amma yenə də nisbətən çətin bir test idi. Deməli, 6, 7 və 8. Üçünün cəmi mənə verir neçəni? 21-i. Daha sonra fərqli bir hissəyə baxaq. Məsələn, burada yuxarıda bir hissəyə baxaq. Baxın, baxaq bura. 5, 9 və 7. Cəmizə neçəni verəcək? 21-i. Fərqli bir hissəyə baxmış olsaq, məsələn, hara? Bu üçünə baxaq. Yenə 8, 8, 5 cəmi. Bizə neçəni verir? 21-i. Deməli, 300 hamısının cəmi neçəni verməlidir? 21-i verməlidir. Bu halda yenə gəlirik biz bu üçünü cəmləyirik. Bilirik ki, 3-ün cəmi 21-dir. 6 plus 4, 10. 11 də olmalıdır ki, cəmi bizə 21-i vermiş olsun. Deməli, cavabımız olacaq məhz D variantı. Nisbətən çətin bir sual idi. İndi isə keçirik növbəti 16-cı sualımıza. Növbəti sualımız sahə perimetri mövzusu ilə bağlı bir sual tipidir. Yazıb ki, qalın xətlə çəkilmiş fiqurlara uyğun rəqəmləri həmin fiqurların perimetrlərinin artması ardıcıllığı ilə düzün. Nəzərə alın ki, kök altda 5, 2, 12-yə bərabərdir, kök altda 2 isə 1,4-ə bərabərdir. Bu test üçün. Deməli, mürəkkəb test deyil, sadəcə vaxt aparan testdir. Biz bir-bir bunların hər birinin perimetrini tapıb artma ardıcıllığı ilə düzməyə çalışmalıyıq. Bunun üçün nə edəcəyik? Çalışın bu tip testlərdə simmetrik fiqurları tapıb 2 yerə falan böləsiniz ki, bir hissəni tapıb belə birbaşa 2-yə vurduqda cavabı tapmış olursunuz. Yəni bir-bir hamısını hesablamağa ehtiyac qalmır. İndi baxın, məsələn birinci fiquru hesablamağa çalışsaq. Mən buradan birinci fiquru bölürəm. Sol tərəfdə bir hissə alındı, sağ tərəfdə bir hissə alındı. İkisi də bir-birinə bərabərdir, simmetrik fiqurdur. Ancaq solu toplayıb, solu hesablayıb 2-yə vuracam. Birinci fiqurun perimetrini almış olacam. İndi mütləq şəkildə nəyi bilməliyik? Baxın, bu bir düz bucaqlı üç bucaqdırsa, baxın bu katetlərdən biri A olsun, biri B olsun, biri də C. Pifaqor teoreminə görə C kvadratı bərabərdir A kvadratı plus B kvadratına. Bunu bildik. Yəni buradan C-ni tapmaq sizə nə edəcək? C bərabər olacaq kök altında A kvadrat plus B kvadratı. Bunu bildiyimiz halda birbaşa bunu rahat şəkildə yaza biləcək. İndi baxın. Elə birbaşa buradan başlayırıq. Bu hissəni tapmaq üçün nə edirəm? Baxın, belə bir düz bucaqlı üç bucağı tamamlayıram bunu. Bura 1-dir, bura 1-dir. Nə demişdik? 1-in kvadratı plus 1-in kvadratı bərabərdir neçə? 2-yə. Deməli, baxın, bu x olmuş olsa, x kvadratı bərabər olacaq neçə? 2-yə. Çünki 3-ünün kvadratları cəminə baxmışdıq burada. A kvadratı plus B kvadratı bərabərdir C kvadratına. İndi bu C deyək, birbaşa x deməyək. C kvadratı da bərabər olacaq neçəyə? 2-yə. Deməli, C-miz burada neçədir? C-miz buradan bərabər kök altda 2. Kök altda 2-nin qiymətini bizə 1,4 olaraq verib. Biz artıq, baxın, hər dəfə bunu hesablamayacağım. Burada diqqətli olun. Baxın, bir dənə kvadratın, kiçik kvadratın diaqonalı nəyə bərabər olur? 1,4-ə. Hər dəfə hesablamanıza ehtiyac qalmır. Bunu bir dəfə hesabladıb, başa düşdükdən sonra yaza bilərsiniz. Deməli, bura oldu 1,4. İndi onları sayıram. Baxın, bir dənəsi də buradadır. Bir dənəsi də buradadır. Oldu neçədən 3 dənə? 1,4 vurulsun 3. Plus, burada başqa nələr var? Baxın, bir dənə bu var, 1 cm-lik. Bir dənə bu var, 1 cm-lik. Bir dənə bu var, 1 cm-lik. Həmçinin bir dənəsi də buradadır. Neçədən oldu? 1, 2, 3, 4. 4 dənə də buradadır. Plus 4 cm. Plus, baxın, bir dənə qalıb bu hissə. Yenə bunu düz bucaqlı üç bucağa tamamlayacağım. Bu qaydada. Baxın, 1 dama, 2 dama. 2 dama burada. 1, 2, 3, 4. 4 dama burada. Yenə eyni qaydada. 2-nin kvadratı plus 4-ün kvadratı bərabərdir C kvadratına. Bu bizə verəcək C kvadratı bərabər olacaq burada 20-yə. Buradan C-nin qiyməti nəyə bərabər olacaq? C-nin qiyməti bərabər olacaq. C kvadratı 20-dirsə, buradan 2 kök altda 5 çıxmış olur. İndi 2 kök altda 5 bəs ümumilikdə neçəyə bərabərdir? Biz bilirik ki, kök altda 5 2,2-yə bərabərdir. Bu halda C bərabər olur neçəyə? 2 vurulsun. Kök altda 5-in qiymətini yerinə yazıram 2,2-ni. 2,2. Bu da bizə verir 4,4. Baxın, buranın da qiyməti oldu 4,4. Plus 4,4-ü yazdıq. İndi hamısını hesablasaq, 1,4-ü vursaq 3-ə. Bu bizə neçəni vermiş olacaq? Bu bizə verəcək 3, 12, 4,2, 4 burada 8,2, 12,2, 4 də burada 12,6-nı vermiş oldu. 2-yə vurmuş olsaq bu bizə neçəni verəcək? 25,2-ni vermiş olur. Deməli, birinci fiqurun perimetri nə qədər oldu? 25,2 cm. Bura yazıram 25,2 cm. Daha sonra keçəcək ikinci fiqurumuza. İkinci fiqurumuzda da yenə simmetrik formada da baxa bilərik. Məsələn, necə simmetrik formada baxa bilərik? Buradan ortadan bölmüş olsaq, sol tərəf və sağ tərəf kimi baxa bilərik. Elə daha rahat olmuş olacaq. Deməli, indi yenə hesablayaq. Məsələn, sağ tərəfə bura baxmış olsaq,
Bura nəyə bərabərdir? 1 santimetr. Bu nəyə bərabər idi? Artıq əvvəlcə demişdik ki, bir dənə kvadratın kiçik diaqonalı 1,4-dür. Yəni, baxın, burada 1,4 olacaq. Bəs bura nəyə bərabərdir? İndi bunu hesablayaq. Baxın, bunu bir düz bucaqlı üç bucağı tamamladım. Deməli, bura 2-dir. Baxın, bu 1-dir. 2-nin kvadratı plus 1-in kvadratı bizə verdi 5-i. Bu S olmuş olsa, S kvadrat bərabər olur 5-ə. S də buradan bərabər olur kök altda 5-ə. Kök altda 5-də bizə 2,2-ni verdiyi üçün artıq deyəcəyik ki, buranın 1,4-ünü yazaq. Deyəcək ki, bu neçəyə bərabərdir? Dedik ki, 2,2-yə. Yenə baxın, burada simmetrik olaraq eyni figura alınıb. 2,2 də buradır. Növbəti. Baxın, 1,4 buradadır. 1,4 buradadır. Yenə bir dənə qaldı. Baxın, bu hissəmiz. Burada da, baxın, belə bir düzbüzaq, xoşbüzaqa tamamlamış olsaq. 2 bura, 1 bura. Kök altda 5 alınır. Yenə kök altda 5-dən eyni figura olduğu üçün birbaşa nə deyəcək? 2,2 alınmış olacaq. Bu halda, indi bunu hesablamış olsaq, baxın, belə bir figura almış olduq, bunu hesablamış olsaq. Bir-bir hesablayıq. 2,2, 1,4, bu bizə verəcək 3,6-nı, 4,6, 0,4-də burada 5, 7,2, 9,4, 10,8, 11,8, 12,2, 1 də burada 13,2. 13,2 almış olduq. 13,2-ni də, baxın, simmetrik olaraq bir yuxarı hissəni hesabladıq, bir də aşağı hissəsi var. 2-yə vurmuş olsaq, bizə verəcək neçəni? 26,4-dür. Deməli, ikinci figurunda perimetri oldu 26,4. Bu qayda hamısını bir-bir hesablama olacaq. İndi gəlirik üçüncü figura. Üçüncü figura diqqət yetirmiş olsaq, baxın, burada fərqli hissələrim var. Bir-birlə daha doğrusu eyni görünən hissələrim var. Baxın, bunlara baxmış olsaq, bu biri. Daha sonra... Baxın, bir dənəsi burada. Eyni figurlardır. Daha sonra baxın, bir dənəsi burada da o figurlardan. Bir də burada geridə qalan hissə. 4 dənə eyni figurum var. Deməli, sadəcə mən bunlardan birinin sahəsi, perimetrini tapıb 4-ə vursam, doğru cavab tapmış olacam. İndi hesablayaq. Artıq çox mürəkkəb getmirik. Onsuz da bilirik ki, biz hansı ölçülərə nə vermişik əvəzində, hansı qiymət tapmışıq. Bu, onsuz da 1 cm-dir, bunu bildik. Bir dənə kiçik kvadratın diaqonalı 1,4 idi. Bunu tapmışdıq. Yenə, baxın, bura 1,4-dü tapmışdıq. Bura nəyə bərabərdir? Baxın, bir düz bucaq, xoş bucağa tamamlasaq. 1 bura, 2 bura. Nə sənə verirdi? 1 və 2 olduqda tapırdıq ki, betimiz 5-ə, kök altda 5-ə bərabərdir. Kök altda 5-dən nə qiymət çıxırdı? 2,2 çıxırdı. Deməli, burada 2,2-dir. İndi hesablamış olsaq, 2,2, 2,8. Bu bizə nə sənə verəcək? 5-i, üstə də bir yanında 6-nı vermiş olacaq. Bir dənə doğru hesablayaq. 3,6, 4,6, 5, bir də burada 6. Əla. Deməli, baxın, bir dənə hissənin perimetri oldu 6 cm. 4 dənə də ümumi hissəmiz olduğu üçün 6 x 4 bizə nə verəcək? 24. Deməli, 3-cü figurunda perimetri oldu 24 cm. İndi keçirik 4-cü figura. 4-cü figurda da, yenə baxın, belə bir xəttimizi çəksək, simmetrik bir figura alaraq sol tərəfdə öplüyüb, hesablı bir şey vursaq, kifayət eləyəcək bizdə. Deməli, buradan hesablayaq. Baxın, 1,4 bura dedik. Bir dənə kiçik diaqonaldır. Bura 1-dir. Yenə baxın, bura 1,4-dür. Bura 1-dir. Baxın, bura. Katetlərindən biri 2-dir, biri 1-dir. Belə olduqda dedik, nəsə olur? Kök altda 5 olur. Ondan da nə çıxır? 2,2 çıxır. 2,2 də buradır. Yenə 2,2 buradır. 1 buradır. 1,4 buradır. Bir dənə qaldı bu. Bunu bir dənə düz bucaq, xoş bucaqa tamamladıq. 2 burada, 2 burada. İndi S kvadrat bərabərdir. 2-nin kvadrat plus 2-nin kvadrat dedik. Bu bizə verəcək 8-i. S kvadrat bərabər olacaq 8-ə. Buradan da S bərabər olacaq neçə? 2 kök altda 2-yə. Kök altda 2-dən nə çıxırdı? 1,4 çıxırdı. 2 vurulsun 1,4 yazsaq bunu. Yəni kök altda 2-nin yerinə 1,4 yazsaq. Bu bizə verəcək 2,8-i. Deməli, burada oldu neçə? 2,8. İndi bunu hesablamış olsaq, sol tərəfini bütövlükdə hesablayaq. Deməli, 1,4, 2,4, 3,8, 4,8, 6,8, 0,2 də burada 7, 9,2, 10,2, 11,6, 2,8 də burada 13,6, 14,4. 14,4 oldu sadəcə bu hissə. İndi baxaq, bir də doğru hesabladıq mı? Bəli, doğru hesablamışıq, hansı bir problem yoxdur. Deməli, daha sonra hansı qaldı bizdə? Bir dənə qaldı 5-ci figurumuz.
4-cü fiqurunda qiymətini yazaq. Dedik ki, 14 onda 4 almışdıq. Bir hissəni 2-yə də vuranda neçə alacağıq? 28 onda 8. 28 onda 8 olacaq hansı hissə? 4-cü fiqurun perimetri. Buraya yazaq 28 onda 8. Bir dənə qaldı 5-ci fiqurumuz. Burada da yenə sürətli şəkildə hesablaya bilərik və simmetrik formada da baxa bilərik. Baxın, bunun onsuz nə demişdik? Bir dənə kiçik diaqonal 1 onda 4 demişdik. Bir-bir bunları sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənə bu fiqurdan var. 10 vurulsun, 1 onda 4. Bizə verəcək 14-ü. Bu qaldı burada. Daha sonra, baxın, 2 cm burada. Plus 2 cm. Daha sonra, bir dənə bizdə hansılar qalıb? Kənarlar qalıb. Bir bunlar qalıb. Bunlara baxırıq indi. Baxın, bunu tamamlasaq. 1 cm bura, 2 cm bura. Katetlər 2 və 1 olduqda, bura kök altı 5 olurdu. Kök altı 5-dən 2 onda 2 çıxırdı. 2 onda 2 bura, 2 onda 2 bura. 4 onda 4 elədi bu cəmi bizə. İndi baxaq bu hissəyə. Baxın, bir dənə düz bucaqlı 3 bucaq tamamlamış olsaq. 2 bura, 2 bura. Bu bizə neçəni verirdi? 2-nin kvadrat 4, 2-nin kvadrat 4. 8, 8-dən nə çıxacaqdı bizdə? 2 onda 2 çıxmış olacaqdı. 2 kök altı 2 çıxacaqdı. Kök altı 2-nin qiyməti də biz bilirdik ki, 1 onda 4-dür. Bu da bizə verir 2 onda 8-i. Deməli, 2 onda 8 bura, 2 onda 8 bura. 5 tam onda 6 da buradan alındı. Plus 5 tam onda 6. İndi bunların hamısını hesablamış olsaq, bu bizə neçəni verəcək? 19 tam onda 6, 21 tam onda 6, 22, 4 da burada, 26. 26 oldu bu. İndi bizə deyir ki, perimetrlərin artma ardıcılığı ilə düzün. Ən kiçik hansıdır? 24 cm olandı. Deməli, birinci gələcək 3. Sonra gələcək 25 onda 2, 1. Daha sonra gələcək nə? 26, 5. Daha sonra gələcək 26 onda 4, 2. Ən sonunda gələcək 28 onda 8, 4. Deməli, ardıcılmaz bu şəkildə oldu. 3, 1, 5, 2, 4 şəkildə olmuş oldu. Vaxt aparan sualdır, amma məcbursuz yazmalı. Çünki daha öncə oxşarlar dövlət qulluğunda olub. 17-ci suala baxırıq. Yazıb ki, sual şərhəsinin yerinə uyğun olan variantı tapın. Nisbətən asan bir cədvəl qrafik diaqram sualdır. Diqqətli olmuş olsa, baxın, burada yazıb ki, Y bərabər deyilə. Baxırıq ki, Y-nin qiyməti neçədir? 5-dir. E-nin qiyməti neçədir? E-nin qiyməti də 5-dir. Deməli, həqiqətən bunlar bir-birinə bərabərdir. İndi A ilə D-nin qiymətini tapaq əvvəlcə. A-nın qiymətinə baxırıq, 4-dür. Daha sonra D-nin qiymətinə baxırıq, 1-dir. Deməli, A ilə D-nin qiyməti 4 və 1-dir. Sağ tərəfdə də qiymətlər 4 və 1 olan hərflər tapmağa çalışacağıq. Baxın, K-nın qiyməti 2-dir. K deyil. L-in qiyməti 5-dir. L deyil. M-in qiyməti 3-dür. M deyil. Baxın, N-in qiyməti neçədir? 4-dür. Deməli, biri N-dir. Onun qiyməti neçədir? 1-dir. 1 də odur. Cavabımız nə olacaq? N və O olmuş olacaq. Cavabımız oldu C variantı. İndi keçirik 18-ci suala. Yazıb ki, saatin əqrəbləri aşağıda verilmiş vaxtlardan hansıları göstərəndə dəqiqə və saat əqrəbləri arasındakı bucaqlar eyni olar. Deməli, bu tip sualları yazmaq üçün konkret bir düsturumuz var. İndi o düsturdan istifadə etmiş olacaq. Düsturumuz bu şəkildə olacaq. Bir kənardan yazıram, mütləq şəkildə yadda saxlayın. Çünki dövlət qulluğunda çox istifadə olunan bir sual tipi idi yenə bu. 11D çıxılsın 60S modulda yazmışam bunu, bölünsün 2. Bu, saat əqrəbləri, yəni saat və dəqiqə əqrəbləri arasında qalan bucağı tapmaq üçün istifadə olunan düsturdur. Buradakı D dəqiqədir, S isə saatı bildirir. Baxaq, məsələn, deyir ki, hansı bucaqlar eyni olar? 0:12:20, yəni 3:20 dəqiqə işləyib. Bu halda nə edirik? Saatı göstərən qiymət 2-dir, dəqiqəni göstərən qiymət isə 20-dir. Yətirib yerinə yazmış olacaq. Yazırıq, 11 vurusun modulda. Dəqiqə göstərən əqrəbdə nə yazılıb? 2 yazılıb. 20 yazılıb. 20 çıxılsın. 60 vurulsun 2. Bölünsün 2. İndi bunu hesablasaq, bərabərdir buradan. 11 vuracaq 20-yə, çıxacaq 60 vurulsun 2-ni. Buradan alınacaq 220 çıxılsın. 60-ı vursaq 2, 120 bölünsün 2. 220-dən 120 çıxanda nə alınacaq? 100 alınacaq. 100-ü də 2-yə bölsək alınır 50. Deməli, birinci ədəddən və ya birinci saatdən alınan qiymətimiz nə oldu? 50 dərəcə oldu. Bunu yazdıq, saxladıq burada. İndi keçirik ikinciyə. Yenə eyni düsturdan istifadə edəcəyik hamısında. Saat 06:50-dir. Deməli, burada baxın, saat göstərən budur, dəqiqəni göstərən də budur. Gətirib yazırıq yerinə. Modulda yazmalısınız mütləq şəkildə. 11 vurulsun 50 çıxılsın. 60 vurulsun 6 modul bağladıq, bölünsün 2. İndi eyni qaydada 11 vuranda 50-yə 550 çıxılsın. 6 vuranda
60-a. Bu bizə verəcək 360-ı. Bölünsün 2. 550-dən 360-da çıxanda bu bizə verəcək 190-ı. 190 bölünsün 2. Bu da bizə neçəni verəcək? 95 dərəcəni vermiş olacaq. Deməli 95 dərəcə doldu harda? Burada. Növbəti keçəcək neçəyə? 3-cü saatımıza. Bu isə yenə silirəm. 03:50-dir bu səfər saat. Yenə yazırıq 11 vurusun 50. Çıxılsın 60 vurusun 3. Modulda yazırıq təbii ki. Bölünsün 2-yə. Yenə nə alınacaq? 550 çıxılsın 180. Bölünsün 2 alınmış olacaq. 550-dən 180 çıxanda biz 370 almış olacaq. Yenə 370-də 2-yə böləndə 150-35, 185 almış oluruq. İndi burada biraz diqqət yetirməliyik. Əgər alacağımız bucaq 180 dərəcədən böyükdürsə, saat və dəqiqə əqrəb arasında qalan bucağı tapmaq üçün. Baxın, bizə lazım olan isə bu hissədir. Bu kiçik bucaqdır. Bu kiçik bucağı tapmaq üçün biz nə edirik? 360-dan həmin 180-dən böyük aldığımız bucağı çıxırıq. Yəni 185-i çıxacaq burada. 180-dən böyük bir bucaq aldısa 360-dan mütləq şəkildə çıxmaq lazımdır. 360-dan da 185 çıxanda bizə nə verəcək? 175-i verilmiş olacaq. Deməli, burada da saat və dəqiqə arasında qalan kiçik bucağımız 175 dərəcədir. Və keçirik 4-cüyə bu səfər. 10:40-dır burada isə saat. Eyni qaydada yazırıq. Modulun içərisində 11 vurulsun, 40 çıxılsın, 60 vurulsun 10-a. Bölünsün 2. İndi, baxın modulun əhəmiyyətini burada indi görəcəksiniz. 11-i 40-a vuranda burada alınacaq 440 modulda. 60-ı 10-a vuranda 600. Bölünsün 2-yə. Bu bizə neçəni verəcək? 160-ı vermiş olacaq. 160-ı da, baxın modulda müsbət 160 çıxacaq. Onu da 2-yə böləndə alacaq neçəni? 80 dərəcəni. Deməli, 4-cü saatimizdən da 80 dərəcə alındı. Bir dənə qaldı 5-ci saatimiz. İndi gələk 5-ci saat tapaq. O da 8:10-dur burada saat. Gətirib yazacaq yerdə. Deməli, 11 vurulsun. 8:10 idi bizdə. Dəqiqə neçədir? 10-dur. 10-a. Çıxsın 60 vurulsun. 8-ə. Modulda təbii ki. Bölürük 2-yə. 11-i 10-a vuranda 110. 60-ı 8-ə vuranda 480. Modulda yazırıq. Bölünsün 2. Bu da bizə neçəni verəcək? 370-i. 370-i də böləcək neçəyə? 2-yə. 150-35, 185 almış olacaq. 185. Yenə 360-dan biz nə edirdik? 185-i çıxırdıq. Bu da bizə neçəni verirdi? 175-i verirdi. Deməli, bunun da qiyməti neçə oldu? 175 dərəcə. Saat və dəqiqə əqrəb arasında qalan bucağımız oldu 175 dərəcə. İndi bizdən nə istəyirdi? Hansılarda eyni olar? Baxın, 3-cü saatda da 175 dərəcə aldıq, 5-ci saatda da 175 dərəcə aldıq. Bu halda deyəcək ki, 3 və 5 bizim doğru cavabımızdır. Deməli, ümumi şəkildə yenidən üstdən keçəcəm, biz nə etdik? Baxın, bu düsturu əzbər bilmək lazımdır. Saat və dəqiqə əqrəb arasında qalan bucaqları tapmaq üçün məhz bu düsturdan istifadə edirik. Buradakı D dəqiqəni S-ə saat ifadə edir. Məsələn, sonuncuda nə etdik? 08:10 idi, 10 dəqiqədir. Gətirdik D-nin yerinə yazdıq. 08-də saatdır. 8 gətirdik, saatın yerinə yazdıq. Modulda yazıb hesablayırıq. Moduldan hər zaman müsbət çıxır, onu da bilirik. Hesabladıqdan sonra aldığımız bucaq 180-dən kiçikdirsə, məsələn 175-dirsə, tutaq ki, olduğu kimi qalır. Yox, 180-dən böyükdürsə, məsələn 190 almışıq, tutaq ki, bu halda 360 dərəcədən 190-ı çıxıb kiçik bucağı, yəni 170 dərəcəlik bucağı tapırıq. Çünki biz saat və dəqiqə əqrəb arasında qalan kiçik bucağı axtarırıq. Baxın, bu bucağı axtarırıq. Yox, əgər bizdən bunu soruşsa, bəli, çıxmazdıq. Əgər daha böyük bucaq alardıq. Amma bizdən məhz bunu istəyir deyə, biz oradakı böyük bucağı tapdıqdan sonra, baxın, böyük bucaq tutaq ki, budur. Bunu tapmışıqsa, 360 dərəcədən həmin böyük bucağı çıxıb, kiçik bucağı tapmış olacaq. Deməli, cavabımız 3-5 oldu. İndi isə keçirik növbəti sualımıza. Növbəti sualımızda yenə saat suallarıyla bağlı bir sual tipidir. Bunun da yenə bir düsturu olacaq ki, düsturu əzbər şəkildə yadda saxlasanız işiniz daha rahatdır. Bir də uzun-uzun hardan gəlib, mən bunu hardan ala bilərəm şəkildə düşünmüş olmayacaqsınız. Deməli, yazılıb ki, dəqiq işləmiş əqrəbli saat 16 dəqiq işləmiş əqrəbli saat 16:00 göstərəndən 200 dəqiqə sonra onun yalnız dəqiqə əqrəbi 13 dəqiqə ərzində hərəkətsiz qalmış
Ardınca isə əvvəlki sürətlə hərəkətinə davam etmişdir. Bu nə deməkdir? Baxın, hər hansı bir saatımız var. Əvvəlcə dəqiq işləyir. 16:00-da dəqiq işləməyə başlayır. 2-3 dəqiqə sonra isə dəqiqə əqrəbi dayanır. 13 dəqiqə fasilə verir dəqiqə əqrəbi. Hərəkətsiz qalır. Ardınca isə əvvəlki sürətlə hərəkətinə davam edir. Bundan sonra əqrəblərin ilk üst-üstə düşmə anının reallıqda hansı vaxtda uyğun olduğunu müəyyən edin. Mürəkkəb bir sual kimi görünə bilər. Mahiyyətini, hardan gəldiyini növbəti videoların birində ayrıca izah edəcəm sizə. Hələ ki, hardan gəldiyini bilməzəyə də ehtiyac yoxdur. Konkret düsturdan istifadə edəcək. Düsturumuz bu şəkildə olacaq. 12x çıxılsın. Geri qalma müddətində bu şəkildə qısa şəkildə yazıram. Bərabərdir. X plus məsafə. İndi burada əsas geri qalma müddəti və məsafəni tapmaq lazımdır. Onsuz da bilir ki, x burada məhsuldur. Geri qalma müddəti, onsuz da burada verilib ki, saat neçədir? 13 dəqiqə geri qalıb. Deməli, geri qalma müddətini bilir ki, 13 dəqiqədir. 12x minus nə olur? 13 olmuş olur. Bərabərdir. X plus məsafə. İndi isə məsafəni təyin etməyə çalışaq. Saatımız ilk növbədə neçə idi? 16:00 idi. Gəlin bunu təsvir etməyə çalışaq. Bu bir saat olmuş olsa, baxın, saat əqrəbi gəlib düşəcək burada 4-ün üstündə sanki. Dəqiqə əqrəbi olacaq 12-nin üstündə. Baxın, belə bir vəziyyət alınacaq. Bu zaman hər zaman nəyi bilməlisiniz? Dəqiqə əqrəbi hər zaman nə edir? Saat əqrəbini izləyir. Yəni məsafə dedikdə bizə burdakı məsafə lazımdır. Çünki bu dəqiqə əqrəbidir, bu saat əqrəbidirsə, hər zaman dəqiqə əqrəbi saat əqrəbini izləmiş olacaq. Bu halda aradakı məsafə nəyə bərabərdir? İndi baxın, bu hissədən bura qədər neçə dəqiqəlik bir məsafəmiz var? Normalda ümumi 60 dəqiqədir. Dəqiqə əqrəbi bir dəfə dövr edikdə 60 dəqiqəlik bir məsafə qət edir. Baxın, yarısına gəlmiş olsa nə olardı tutaq ki, 30 dəqiqə olmuş olardı. Bəs 4-ün üstündə gəldikdə nə qədər itirir? Daha doğrusu nə qədər məsafə qət etmiş olur? 20 dəqiqəlik məsafə qət etmiş olur. Deməli, baxın, buradan bura qədər 20 dəqiqəlik dəqiqə əqrəbi məsafə qət edir. Məsafəmiz oldu 20. İndi buradan ilk növbədə x-i hesablamağa çalışacağıq. Bu halda x-i atırıq sol tərəfə. Bu bizə neçəni verəcək? 11x. 13-ü də atırıq sağ tərəfə. Neçəni verəcək? 33. X də buradan bərabər oldu 3-ə. İndi x-in qiymətini düsturların hər hansının birində gətirib yerinə qoyacaq. Elə bura asandır, gətirək qoyaq burada yerinə. Necə alınır? 3 plus 20 bizə verir 23-ü. 23-ü müəyyən etdik. Deməli, 23 dəqiqə sonra dəqiqə əqrəbi və saat əqrəbi üst-üstə düşmüş olacaq. Yəni, onlar üst-üstə düşəcəklər. Bizdə nə istəyir? Baxın, ilk üst-üstə düşmə vaxtını. Bu düsturdan biz sanki onların ilk dəfə nə vaxt üst-üstə düşdüyünü tapırıq. Hələ ki, düsturun mahiyyətini tam dərk etməsəniz də yadda saxlamanız kifayətdir. Növbəti videoların birində hardan aldığını da dəqiq şəkildə izah etmiş olacaq. İndi 23 dəqiqə aldıq. 23 dəqiqə sonra onlar üst-üstə düşəcək. Hal-hazırda əvvəlcə saat 16:00 idi. 23 dəqiqə keçdikdən sonra saat neçə olacaq? 16:23 olmuş olacaq. Amma diqqət yetirməliyik. 16:23 bizim son nəticəmiz deyil. Bizdə nə istəyir? İlk üst-üstə düşmə anında reallıqda hansı vaxta uyğun olduğunu tapın. Yəni 16:23-də üstə düşüblər, bəli. Amma əslində saat neçə imiş? Axı geri qalma müddətim də var idi mənim. Diqqətlə baxın, 13 dəqiqədə burada geri qalmışdı. Ola bilsin hal-hazırda saatlar üstə düşür. Amma həmin anda mənim saat dəqiqə qrəbim xarab olduğu üçün mənim əsl vaxtımdan geri qalıb vaxtım. Nə qədər geri qalıb? 13 dəqiqə geri qalıb. Bu halda 16:23-ü göstərirsə saat, 13 dəqiqə üstə gəlməliyəm ki, bu geri qalma müddətində aşım real saat tapım. O da neçə olacaq? 16:36 olmuş olacaq. Deməli, doğru cavabımız hansıdır? D variantına verilmiş 16:36-dır. Sonuncu olaraq isə fərqli bir riyazi əməl sualına baxacağıq indi. Baxın, bizdən 3 operator üçün qiymətini tapmağımızı istəyir. Mütləq yadda saxlayın ki, hər zaman bizdən soruşan operatora x deyə bilərik. Baxın, operatorun sol üçdür, sağ üçdür. Deməli, A-nın A bərabər 3-ə, B bərabər 3-ə. A bərabər 3-ə, B bərabər 3-ə. Dedi ki, bərabərliyin sağında qiymətlərini yerinə yazırıq. A-nın qiyməti 3-dür, B-nin qiyməti 3-dür. Bunları yerinə yazdıq. İndi, bizdən soruşulan operator budur. Bunun yerinə bir x yazmış olsam, deməli, hər yerdə x yazmalı olacaq. Bu halda nə alınır? 1 plus 2 bölünsün x bölünsün, 1 minus 2 bölünsün x bərabərdir. Baxın, mən sadəcə birbaşa burada bu operatorların yerinə nə yazdım? X yazdım.
Burada A-nın qiyməti 3 idi, B-nin qiyməti 3 idi. 2 dəfə 3 6, 6-dan 3 çıxanda 3 alınır. Deməli bərabərdir 3-ə. İndi bunu sadələşdirmiş olsaq. Baxın, bu ifadənin birinci bərabərliyin solunu sadələşdirmək üçün biz nə edəcəyik? İstəsək birbaşa baxın, bu hissəni sadələşdirə bilərik. Necə sadələşdirəcəyik? 1 plus x-də 2. Ortaq məxrəc kimi x götürmüş olsaq, nə alınacaq? X plus 2. Bu oldu kəsrin sürəti. Bəs kəsrin məxrəcini sadələşdirsək necə olur? İndi diqqət yetirək buna. 1 minus x-də 2. Yenə ortaq məxrəc kimi x-i götürdük. Çarpaz vursaq, x minus 2 alındı. Bu da oldu kəsrin məxrəci. Daha aydın şəkildə olsun deyə bir kənarda indi yazıb hesablayırıq. Sol tərəfi bütövlükdə sadələşdirəcəyik. Baxın, sürətdə aldıq x bölünsün 2, x plus 2 bölünsün x. Məxrəcdə aldıq x minus 2 bölünsün x. İndi vurduq biz kəsirləri böldükdə nə edirik? Tərsdən vururuq. Yəni, yenə bir kənardan yazıb göstərirəm. Baxın, x plus 2 bölünsün x. Bunu biz baxın, bu ifadəyə bölmüş olsaq, bunun tərsinə vurmalıyıq. Vurulsun. Tərsini yazıram birbaşa. X minus 2 də x. Baxın, burada x-larımız ixtisar gedəcək. Nə alınacaq? X plus 2 bölünsün x minus 2 alınacaq. Deməli, bərabərliyin solundan alınan ifadə budur. Baxın, buradakı mürəkkəb ifadədən alınan ifadə budur. İndi onu gətirib yazırıq yerinə. Bu zaman nə alınır? X plus 2 bölünsün x minus 2 bərabərdir 3-ə. Çarpaz şəkildə vuracam. 3x minus 6 bərabərdir x plus 2. Yenə bu x-i atsam sol tərəfə nə alınacaq? 2x bərabərdir 6-nın üstə 2-nin üstə 6 gəlində 8, x-də bərabər olacaq 4-ə. X-in qiymətini tapan kimi birbaşa cavabımızı tapmış oluruq. Çünki bizdən soruşulan bu ifadəyə biz bütövlükdə x demişdik. Deməli, cavabımız neçə olacaq? 4 olmuş olacaq. Nisbətən çətin hesab olunan riyazi əməl sualdı. Ümumiyyətlə, bu sınağımızda da dövlət qoluna düşən ən çətin tipli sualları izah etmiş olduq ki, imtahana az qalıb diqqətlə baxıb imtahanda qarşınıza çıxanda yaza bilərsiniz. Hər halda bütün suallar bu qədər ağır olmayacaq imtahanda, ondan o qədər də narahat olmayın, amma çətin suallarımız olacaq deyə izahlarını, həllərini bilməyiniz sizin üçün çox plus olmuş olur. Növbəti izah videolarında görüşənə qədər hələlik.